Aha uşaqlar, indi gəlin. Do'dan yuxarı yarım ton götürək görə hara düşəcək? Re. Göstərsin mənə afərin, göstərsin Rüfət. Hansı klavişə düşür? Aha, yuxarı yarım ton. Yuxarı yarım ton. Aha. Bura düşür. Adı? Do deyə. Re. Sekund olsun deyənə adı? Re bemol. Do cəz deyə bilərik Rüfət? Do cəz. Do cəz deyə bilərik yarım ton üçün, amma sekunda intervalı olacaq o. Do cəz. Nəyə görə olmayacaq? Çünki 2 sekunda 2 pilləli intervaldır. 2 dənə pillə. Yəni 2 qonşu səsin adı çəkilməlidir. Do, re, re, mi, mi, fa, fa, sol, sol, la, la, si, si, do və s. Düzdür uşaqlar? Burada isə do, do cəz deyəndə eyni səsin adını çəkdiksə bu hansı intervaldır? Primadır. Ona görə biz buna nə deyəcəyik? Do, oxuyaq. Do, re, mi, mol. Kiçik sekunda, indi bir böyük sekunda quraq. Böyük sekunda neçədir uşaqlar? Aferin, oxuyaq. Do, re, əhsən. İndi baxın, do-dan re-yə. Baxın, do-nun özünü götürdüm. Do-nu saymamaqla, do-dan sonra gələn var. 1, 2. 2 dənə klaviş götürsəm ardıcıl olacaq 1 ton. 3 dənə götürsəm burdan do-dan mi bemol neçə ton olacaq uşaqlar? 1 ton yarım ton. Ay sağ ol. Çünki 1 ton yarımın içində neçədən yarım ton gedir? 3 dənə. 3 dənə. Aferin. Bəs bura qədər do-dan mi-yə neçə ton olacaq uşaqlar? 2 ton. 2 ton. Əhsən. Bax, do-nu saymıram. Do verilən səsini saymıram. 1 2 3 4. Demək 4 dənə yarım ton eləyir 2 ton. Bəs do-dan fa-ya qədər? 3 ton. 3. Yox. Mi fa neçə tondur uşaqlar? 2 ton yarım. Yox, mi fa özü mi-dən fa-ya qədər. 1 ton. 1 tondurmu? Yarım. Yarımdır, 1-dir uşaqlar. 1. Kim deyir yarım tondu, əlini qaldırsın. Kim deyir bir tondu? Mənim yarım deyir. Kim bir tondu deyir? Kim deyir bir tondu? Mi-dən fa-ya can neçə tondu uşaqlar? Yarım. Nəyə görə bir tondu axı? Mənim yarım tondu çünki arada qara dil yoxdur. Ay sağ, qara dil yox, ümumiyyətlə dil yoxdur. Ən yaxındır. Bax, hasarın sağ tərəfi bir qonşudur, sol tərəfi bir qonşu. Bir hasar ayırır. Onların arasında heç bir ev qalmır, düzdür? Hə. Almanın yarısıdır. Yarım tondu bu. Yəni, ən yaxın, baba, ən yaxın klavişlərdir. Ən yaxın qonşulardır. Heç bir klaviş qalmır arada. Bir-birinə bitişikdirlərsə, bu nədir? Yarım tondu. Çünki bizim klaviaturamız müntəzəm temperasiya olunur və hər klavişin dilin bir-biri ilə arasındakı məsafə yarım tondan ibarətdir. Düzdür uşaqlar? Hamısı yarım tondu bir-biri ilə. Ona görə mi-fa oldu neçə ton uşaqlar? Yarım ton. Mi-dən fa-ya qədər bəsnə, do-dan fa-ya qədər bəs neçə tondu? Necə bilək? Ən asan yolu necə eləyirik? Do-nu saymırıq, ardını sayaq. 1, 2, 3, 4, 5. 5 dənə yarım ton neçə ton eləyir? 5 dənə yarım ton. 4 dənə yarım ton? 2 ton yarım. 2 ton yarım. Əhsən uşaqlar, demək do-dan fa-ya oldu. 2 ton yarım. Do-dan fa-cəzə? 3 ton. Ay, sağ ol. 2 ton yarım idi, üstə gəl yarım ton, 3 ton. Bəs do-dan sola? 3 yarım. 3 yarım, aferin. 4 ton do, la bimol, 4 ton do, la. 4 yarım, do, si bimol, 5, do, si. Yox, 5 yarım, əhsən, do, do, 6 ton. Oktava neçə ton oldu uşaqlar? 6. 6 ton, aferin. Bəs xalis prima? 1, 4. Prima, prima yerində dayanıb. Məsafə var. 1, 4, 1, 0. 0 ton, əhsən, 0 ton. 1 pillədir, amma 0 tondur. 1 pillə, eyni pillə adını çəkirik. Do, do, görürsünüz, ona görə deyirik, bu 1-dir. Do, re olanda 2 deyirik, düzdür. Do, mi, 3 deyirik. Amma do, do nədir? 0 ton, 1 pillə, 1 pillə deyirik, düzdür uşaqlar, 1 pillə deyirik. Ona görə do, do deyəndə 1 pillə deyirik, do, re deyəndə artıq 2 pillə olur, düzdür? Do, mi olanda olur nə? 3 pillə. Və tonunu sayanda da do, do deyirik, do, re, bimol,
artıq do'nun özünü birinci do verilərini saymırıq. Re bimolu nə olur? Yarım do. Düzdür? Bir klavişdir də. Bir klaviş gəldisə yarım ton, ikisi gəldisə iki dənə yarım ton nə əmələ gətirir? Bir ton. Bir ton. Üç dənəsi, bir, iki, üç. Bir ton yarım. Dört dənəsi, iki. İki ton, beş dənəsi, iki ton yarım. Başa çıxdınız uşaqlar? Bəli. Afərin. İndi do-dan yuxarı, sekunda quraq, kiçik sekunda bir də quraq oxuyaq. Do. Kiçik sekunda. Re, bimol. Afərin. İndi böyünü. Do. Görürsünüz bir tondur. Bir, iki. İki dənə yarım ton var. İndi do-dan aşağı kiçik sekunda quraq. Do, si, si. Aferin uşaqlar. İndi böyük sekunda. Nə olacaq? Do. Bu si-ni, baba, si soldadır. Hə? Biraz da uzaqlaşdırmalıyıq. Əhsən Fərid ki, biraz da uzaq. Aha, indi do, la, diyez desək düzgün olar. Do, si, bimol, Fərid deyir, do, si, bimol. Əli deyir, do, la, diyez. Hansı doğrudur uşaqlar? Sekunda, böyük sekunda. Do, la, diyez. Sən deyirsən, do, la, diyez deyənlər əlini qaldırsın. Aha, siz ikiniz deyirsiniz, sən de deyirsən, do, la, diyez. Aha, sən Fərid deyir, do, si, bimol. Nəyə görə Fərid do, si, bimol olmalıdır? Çünki müəllim, kiçiyində do, si, desə müəllim, do, si, bimol olmalıdır da, böyükdə də. Çünki uşaqlar, do, si, la deyəndə neçə pillə olur uşaqlar? Üç pillə. Üç pilləli intervalımızın adı nədir? Ama sekunda neçə pillədir uşaqlar? İki pillə. Ona görə adı hansı notla olmalıdır? Hansı si ilə olmalıdır, düzdür. Do, si, kiçiyi oldu və bu si-yə diyez bimol qoya bilərik biz. Artıra bilərik, əskildə bilərik, alterasiya işarələ. Amma si-ni atıb la yazsaq, tonu düz olsa da, bir ton olsa da doğru mu olacaq? Xeyr. Do, la, kiçik tərçadısa, do, la, diyez. Biraz da do-ya yaxınlaşıb, əskilib. Bura baxın. Əsas başa düşməkdir, düzgün yəsəf olmağı deyil. Baxın uşaqlar, do, la, kiçiyindən də kiçilib. Biraz da do-ya yaxınlaşıb deyənən olub əskildirilmiş tərça. Başa düşdünüz, tərçadır. Do, si, la, nə edirsən, et. Do, la diyez də olsa, do, la, dobl diyez də olsa, hətta yarım ton da olsa, adı ki, do, si, la, üç pillədir, tersiyadır və salam. Yəni, bu interval tersiya olacaq. Aydındır uşaqlar? Mən kim dedik düzdür? Buna, əlbəttə ki, do, hansı düzdür uşaqlar? Si, bimol. Do, si, bimol, aferin, başa düşdünüz niyə? Çünki do, si deyəndə neçə pillə olur? İki pillə. Əgər biz buna do, la diyez desək, bir ton doğru da olsa tonu, amma pillə sayı cəhətdən səhvdir deyə bu köbut səhv sayılacaq. Aydındır uşaqlar, indi oxuyaq bir də do-dan aşağı kiçik sekundamızı. Do, si, kiçik sekunda deyin, uzadın oxuyun. Do, si, bimol. Bir də si, bimol indi oxuyaq da. Do, si, bimol. Donu təmiz oxuyan uşaqlar. Do, si, biraz da təmiz. Do, si, bimol. Böyük sekunda. Aydındır uşaqlar. İndi re-dən oxuyaq yuxarı kiçik sekunda. Qursun Rüfət. Buyur. Re-dən yuxarı kiçik sekunda. Tez qonşu səsinin adını deyir, tap qonşusunu, adı nə olacaq? Mi. Mi, aferin, mi, onu da indi mi ilə adlandır. Mi. Neyini sən elə adı mi ilə olacaq? Mi diyez, mi bimol, mi dubl diyez, mi dubl bimol, mi özü, mi ilə olacaq. Mi. Adı nə olacaq? Aferin, yarım ton düşür bura, aferin, oxu. Mi bimol, təşəkkür eləyirəm. Rəvan qursun, R-dən yuxarı böyük sekunda. Yuxarı böyüksün. Aha, yavaş. Re. Hara düşəcək? Miyə düşəcək. Miyə düşəcək. Oxu. Re. Təmiz. Re. Mi. Bir yerdə uşaqlar. Re. Mi. Böyük sekunda. Təşəkkür edirəm. Gəlsin Əli. Əli, re-dən aşağı kiçik sekunda qur. Hara düşəcək? Re. Aha. Ya bu yana.
Dodiyes. Dodiyes. Aa, sağ ol. Ne olacak? Dodiyes. Aha. Re, re, bimol diyebilir miyim buna? Yok. O, elə desem ne olacak? Prima. Aferin. Re, do, diyes. Bir de oxuyaq. Re, do, diyes. Əli tək oxu. Re, do, do, diyes. Aa, sağ ol. Bir yerdə. Re, do, diyes. Aha, çok sağ ol. Fərid qursun re'dən aşağı böyük sekunda. Hara düşecek? Re, do, do, diyes. O neydi? Ha? O hansı sekundaydı? Yürü mənim, re, do. Niye? Re, do. Fikrini koy toplasın. Niye re, do? Fəridin fikri... Mən re'dən çok... aşağı bir ton. Ha, mən re'dən aşağı bir tonusundur mənim re, do da. Mən... Aha, çünkü... Böyük sekunda çünkü bir ton olmalıdır. Ben. Hara düşür? Eləmə, rüfət eləmə. Qur, aha. Re, do. Ay, sağ ol. Bir de. Re, do. Bir yerde aşağıla. Re, do. Temiz böyük sekunda. Re, bir de. Re, do. Aha. Çok sağ ol. İndi uşaqlar oxuyuruq midan. Fərid, elə səndən başlayaq. Axırdan əvvələ gedeyim. Midan yuxarı qur yarım ton. Yarım. Kiçik sekunda. Kiçik sekunda neçə tondur? Yarım. Yarım ton. Midan. Midan. Aha. Yuxarı yarım ton. Yarım ver. Mən deyim. Fərid. Baba. Hə, mənim yarım. Bax, sən belə götürəndə qulaq as, Fərid. Minin özünü saymırıq. Fa, fa, diz. Oldu. Neçə ton oldu? Neçə qulaq as. Neçə klavis oldu? İki. İki dil oldu. İki dənə yarım ton oldu. İki yarım ton neçə ton eləyir? İki yarım ton bir ton. Bir ton eləyir. Amma kiçik sekunda neçə tondur? Yarım ton. İndi diqqətini bir də topla. Midən yarım ton. Kiçik sekunda hara düşəcək? Ay, sağ ol. Çünki mənim buranın arasında qara dil yoxdur deyə onsuz da bunlar yarım ton. Qara və yaxud ağ fərq eləməz. Bax, belə götürsək, yenə də bir ağ dildə görsən, amma bir tondur. Önəmli odur ki, bax, bir, iki, yarım ton. Yarım ton, yarım ton. Oldu bir ton. Arada bir ev qalırsa, bax, mənim əllərim. Rüfət əlvi bura tut. Bax, Rüfətin əli var, hə? Bu olur bir ton uşaqlar. Bax, mənim əlimdən bu biri əlimə qədər məsafə bir tondur. Amma Rüfətlə mənim əlim arasındakı bu yarım nədir? Bəs belə. Ən yaxındır. Amma arada bir ev qalır. Bir ton. Bir ton. Amma belə hasarın sağı, bir qonşu, solu bir qonşu. Burada başqa ev yoxdur. Bu olur nə? Ən yaxın qonşular. Yarım ton. Amma belə bir ton. Bir ev qalır arada. Bu bir tondur. Aytdı. İndi midən yuxarı yarım ton Fərid hara düşəcək? Midən yuxarı. Aha. Daha doğrusu kiçik sekunda neçə tondur? Yarım ton. Yarım ton. İki pillə yarım ton. Hara düşür? Midən yuxarı yarım ton. Hansı səsə düşür? Adın de? Mi fa. Fa. Aysa oxuyaq. Oxu. Mi fa. Aferin bir yerdə uşaqlar. Mi fa. Hansı interval oldu? Kiçik sekunda. Nə? Adını da deyin. Hansı interval? Mi fa. Kiçik sekunda. Çox sağ ol. İndi rəvan qursun midən aşağı yarım ton. Midən aşağı? Daha doğrusu midən aşağı kiçik sekunda qursun. Kiçik sekunda neçə ton olmalıdır? Kiçik ton. Kiçik sekunda neçə ton olmalıdır? Yarım ton. Yarım ton. Ara düşəcək. Diqqətiniz burada olsun, söhbət eləməyin. Ara, ay, sağ ol, ürək yolda adı nə olacaq, necə olacaq? Ən önəmli adıdır, hə? Re. Re? Re-dən hara gedir? Bax, sağa gedəndə nə deyir ona? Sağa gedəndə deyəs, re, deyəs. Re, deyəs. Ay, sağ ol, mən buna mi, mi, bimol deyə bilərəm. Xeyr. Deyə bilərəm, amma yarım ton olacaq doğrudur. Ad, o, sekund olacaq. Xeyr, hansı interval olacaq? Prima. Prima. Aferin uşaqlar, təşəkkür. İndi oxuyaq. Oxu sən, rəvan. Mi, təmiz. Mi, re, deyəs. Re, deyəs. Bir də re, deyəs. Re, deyəs. Təmiz oxu. Re. Bərk oxu ki, alınsın səsin. Mi, re, diyes. Ay, sal, bir yerdə oxuyaq uşaqlar. Mi, re, diyes. Nə? Ki, sekunda. Aferin, çox sağ ol. Əli qursun midən yuxarı böyük sekunda.
Aha, hara düşecek? Bəli, bir ton, aferin. Adını de, aferin, doğrudur, faciz. Oxuyaq. Oxu sən. Təmiz. Bərk oxu, alınsın. Faciz. Ürəklə oxu, bir də bərk oxu. Faciz. Faciz. Bir az da ürəklə bərk oxu. Aferin, gördün nə qəşəng alındı, rüfət eləmə. Bir də. Təmiz. Sekunda. Aferin. Kim kaldı? Rüfet kaldı. Gel bura. Səhərdən də gəli yerirsin. Midən aşağı böyük sekunda qur görüm. Hara düşəcək? Aşağı. Aşağı. Ay balam yavaş olun. Yayınla aşırtma. Hamı fikirləşsin. Midən aşağı böyük sekunda görək Rüfet düz deyəcək. Mən deyə bilirim. Mən miri. Neçə ton olmalıdır böyük sekunda? Mən bir ton. Susuruq Rüfet deyir. Rüfət gələn dərsə dərsləri öyrən. Yaxşı, bax, bir dərs interval keçdi, sonra prima oktava keçdi, sonra sekunda keçdi. Pillələrin sayını öyrən, tonlarını öyrən. Yaxşı, böyük sekunda neçə tondur? Bir ton. Bir ton. İndi hara düşməlidir? Bura düşür. Gəl bura. Bura düşür. Aha, R-yə oxu. Mi, oxu. Mi. Bərk oxu. Mən çalıram. Sən oxu, bərk oxu. Ucadan bərk, bərk oxu. Oğlan kimi bərk. Ay, sağ ol. Biraz da təmiz. Dilbin ucu dərəyi eləmə. Boğazdan oxu. Ay, sağ ol. Bir də mi. Mi bir yerdə. Mi. Aferin uşaqlar, fadan oxuyaq. Fa. Bir yerdə quraq, fadan yuxarı, kiçik sekunda görək kimdir. Fa. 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 Si. Si. Sol bemol. Sol bemol. Aferin Əli, sol bemol. Oxuyuruq. Fa. Fa. Sol bemol. Kiçik sekunda. İndi fadan böyük sekunda yuxarı. Fa. Oxuyun təmiz. Fa, sol, böyük sekunda. İndi fadan aşağıya 2 sekunda quraq. Fa, mi. Yox, yox, fa-nı təmiz oxuyaq. Fa, təmiz, fa. Fa. Sekunda, 2 sekunda aşağı. Fa, mi, mi. Mi, aferin, oxuyaq uşaqlar. Fa, mi. İndi böyünü. Fa, mi, bemol. Böyük sekunda bir də. Fa, mi. Kiçik sekunda böyüyü hara düşəcək? Fa, mi, bemol. Mi, bemol. Mi, bemol. Aha. Fa, mi, bir. Fa. Fa'nın özünü saymıraq. Mi, mi, bemol demək. 2 dənə yarım ton, 1 ton eləyir. Fa, mi, bemol. Böyük sekunda soldan yuxarı, kiçik sekunda quraq. Sol. Hara düşəcək? La bemol. Amma hansı? La bemol. Soldan yuxarı yarım ton quraq. Sol, la bemol. Bir-bir deyim cavabınızı. Sol, la bemol. Sən? Sol, la bemol. La bemol. Sol, la bemol. Sən? Sol, diyez. Sol, sol, diyez. Sol, sol, diyez. Uşaqlar, rəvan deyir, sol, sol, diyez. O da prim olur. Sol, sol, eyni notun adını çəkəndə hansı prim olur, rəvan? Sol, sol. Sol, sol, diyez. Hansı səsin adını çəkirik? Eyni səsin, düzdür, təkrar. Bu hansı intervaldır? Mən deyib. Sol, sol, neçə pilli olur? Mən sıfır pilli. Sıfır tondur, amma bir prima. Düzdür, prima intervalı olur. Amma buna yarım ton, düzdür, bura düşür. Amma hansı səsin adı ilə verməliyik? Bayaq birinci nə ilə deyik? Sağa, sola, yuxarı, yuxarı aşağı tez biz sekundalar saydıq, 2 pillə saydıq, hə? Soldan sonra hansı not gəlir? Qonşusu nədir yuxarısı? La. La. Demək adı nə ilə olacaq? La ilə. Sol la neçə tondur, Əvan? Sol la 1 ton. 1 ton. Amma bizə nə qədər lazımdır kiçik üçün? Yarım. Yarım ton. İndi yarım ton bunu əskiltməliyik də, azaltmalıyıq.
solu la'ya biraz da yaxınlaşdırmaq üçün la hansı tərəfə hərəkət eləməlidir? Sol tərəfə. Sol tərəfə gedəndə hansı? Bemol. Aysa. Bu la nə olacaq? La nə olacaq? La. Özün dedin. Hə, özün dedin də la bemol olacaq. Bemol olur. Düzdür? Sol la bemol. Başa düşdün niyə sol la bemol? Bəs sol sol diyez deyə bilərəm sekunda kimi. Sol sol diyez. Niyə rəvan? Deyə bilməz. Niyə? Nə hansı interval olur sol sol diyez deyəndə? Sol sol diyez deyəndə. Ha. Və mən sıfır tondur, düzdür. Sıfır ton deyil, yarım tondur. Amma hansı interval olur? Neçə pillədir? Pilləsidir. Intervalın vacib, ən önəmli nə idi? Pillə sayı. Nə olur? Sol sol diyez deyəndə neçə pillə olur? Prima, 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 prima olur, bir pillə olur. Amma sol la bemol deyəndə olur, Rüfət? Xeyr. Nə olur sol la bemol? Sekunda. Sekunda, hansı sekunda? Böyük. Kiçik sekunda. Niyə kiçik, niyə böyük? Böyük bir ton. Bir böyük bir ton. Çünki yarım ton. Böyük bir ton. Düzdür, oxuyaq soldan yuxarı kiçik sekunda. Sol, təmiz. Sol. Təmiz. Sol. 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 Kiçik sekunda bir də təmiz. İndi böyüyünü oxuyaq soldan yuxarı. Bir yerdə. Sol. Təmiz. Rəfəni təmiz. Sol. Hara keçir? La. La. Bir də sol. Bir sekunda. İndi soldan aşağı. Kiçik sekunda. Rəfən, sən hansı alətdə çalırsan? Qarma. Qarma sən? Rüfət. Turbada çalır. Turba sən? Əli, fortepiano, sən Fərid tar. Aha, oxuyaq uşaqlar. Birdən. Sol, fa, diyez. Soldan aşağı 2 sekunda. Ay, sağ ol, aferin. Sol, fa, diyez. Təmiz. Sol, fa, diyez. Aferin, 2 sekunda. İndi böyüyünü oxuyaq soldan aşağı. Sol. Aferin. İndi la'dan uşaqlar, la'dan yuxarı kiçik sekunda. Sol. La'dan yuxarı. La si bemol. Aferin, si bemol. Qışqırmayaq yavaş. La. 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 Səmiz. La si bemol. La. Həmiz oxuyaq. Qalın. La. Oxuma, dinlə. La, si, mol. Fərid oxu. La. Yox, biraz da qalın. La.